Rusiya prezidenti Vladimir Putin və Belarus prezidenti Aleksandr Lukashenko komando məntəqəsinin tikinti meydançasına və Angara raket daşıyıcıları üçün buraxılış kompleksinin obyektlərinə baş çəkib. Həmçinin helikopterlərlə kosmodromdakı infrastruktur obyektlərinə baxış keçiriblər. Liderlər Rusiya ilə Belarus arasında iki tərəflə əməkdaşlıq, Ukraynadakı vəziyyət, eləcə də Qərbin sanksiyalara qarşı mübarizə məsələlərini müzakirə ediblər. Rusiya prezidenti Vladimir Putin Ukraynadakı hərbi əməliyyatları düzgün adlandırıb. Prema nazval cel. Cel, glavne, pomoş людямna. Hərbi əməliyyatın məqsədini açıq şəkildə bildirdim. Məqsəd Donbas əhalisinə kömək etməkdir. Ukraynada başlatdığımız hərbi əməliyyat düzgün addımdır. Başqa seçimimiz yox idi. Məqsədimizə nail olacaq. Oradakı anti-Rusiya qüvvələrlə toqquşma qaçılmaz idi. Kiyevin Minsk razılaşmalarının icrasından imtina etməsinə baxmayaraq, əməkdaşlıq etmək istəyən tərəfdaşlarımızla işləməyə davam edəcəyik. Şübhəsiz ki, Ukraynadakı əməliyyatın məqsəd və hədəfləri yerinə yetiriləcək. Vladimir Putinin bu cür ifadə işlətməsi əslində onun əvvəlcədən bu müharibəni planladığını bir göstəricidir, bir işarəsidir və hesab edirəm ki, Putin bu cür açıqlama verməklə həm başlatdığı müharibə haqq qazanmaq istəyir, həm beynəlxalq vəziyyətin artıq onun əleyhinə işlədiyini açıq şəkildə göstərməyə çalışır və eyni zamanda Rusiyanın yavaş-yavaş küncə sıxıldığını göstərir. Əgər birdən-birə açıqlama verirsə ki, Rusiyanın bu müharibəni etməsi qaçılmaz idi və bu müharibə olacaqdı, bu cür açıqlama verməsi, bu onu göstərir ki, deməli artıq Rusiya tərəfi, daha dəqiqsək, Putin administrasiyası görürdü ki, vəziyyət gərgindi, Rusiya küncə sıxılır Ukrayna vasitəsilə və qərb ölkələrinin ona qarşı ciddi təzikləri var. Getdikcə Ukraynanı tamamilə itirməyə doğru gedir. Rusiya artıq başladı bu cür addım atmağa. Nəticə nəyə gətirib çıxartdı? Nəticə ona gətirib çıxartdı ki, Putin dünyadan təcrid olundu. Rusiya, təkcə Putin deyil, ümumiyyətlə Rusiya dünyadan, dünyanın bir çox ölkə, xüsusən də qərb ölkədən təcrid olundu. Rusiya Buça qətliamını törətdi. Rusiya Ukrayna ərazilərinin böyük bir hissəsini dağıntıya məruz qoydu. Orada soyqırım törətdi. Rusiya güydü maliyyə sanksiyalarına məruz qaldı. Rusiyanın iqtisadi əlaqələri təkcə qərblə deyil, yavaş-yavaş şərq ölkələrlə, xüsusən də Hindistan və Çinlə də yavaş-yavaş sərhədli, yəni məsafəli formaya gəldi. Nəticədə artıq Rusiyanın təklənmə prosesi gedir. Bu, eyni zamanda yeni qurulan, yəni post-Covid dövründə, post-pandemiya dövründə yenidən dizayn edilən dünya düzəni, yəni dünya sistemini içərisində Rusiyanın artıq bir güc kimi olmayacağının bir göstəricidir. Bu proseslər baş verirsə, təbii ki, Putin də bu cür açıqlama verir. Yəni, dolayısıyla özünün etdiyi qətliamlara, işğalçılıq müharibələrinə haqq qazandırmağa çalışır. Yəni, görünür ki, bunu eləməyə çalışır və əslində bu təhlükəli tendensiyadır. Çünki digər ölkələrə qarşı da bu cür addım ata bilər. Və ona görə düşünürəm ki, Putinin bu hərəkəti işğalçılıq müharibəsidir və bunu da artıq özü öz dilindən etiraf etmiş oldu. Rusiya prezidenti həmçinin ölkəsinin təcrid olmağa hazırlaşmadığını, müasir dünyada heç kimi sərt təcrid etmənin mümkün olmadığını, Rusiya kimi böyük ölkənin isə təcrid etmənin qətiyyən mümkün olmadığını vurğulayıb. Ülviyə Kamran, Akif Şıxkərimli, Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.